Şəkinin tarixi mərkəzinin UNESCO-nun Ümumdünya irs siyahısına daxil olunması ilə bağlı sertifikat təqdim edilib. Öncə Şəki Xan sarayının qarşısında təşkil edilən sənət sərgisinə baxış keçirilib. Tədbirdə vurğulanıb ki, Bakı Konqres Mərkəzində keçirilən UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının iclasında Şəki şəhəri, Xan Sarayı ilə birgə şəhərin tarixi mərkəzi adlı namizədliyi UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Şəkir rayon rəhayimətinin başçısı İlxan Usubov bildirib ki, bu gün şəkiyə UNESCO-nun Ümumdünya İrs siyahısına daxil olma sertifikatı təqdim olunub. Məs bu səbəbdən simvolik olaraq hər il 7 iyul Şəkidə şəhər günü kimi qeyd ediləcək. Mərasimdə şəxsin ictimai həyatında göstərdikləri xidmətlərə görə bir qrup ziyalıya sertifikat təqdim olunub.